Ey Xudat cəmaatı və dəyərli qonaqlar! Münasib qiymətə hazır ev axtaranlar, bu videonu sona kimi baxın. Əla fürsət var. Xudatda bu qiymətə belə ev tapmaq çox nadir fürsətdir. Nabran istiqamətinə cəmi 5 dəqiqəlik məsafədə, turistik zonaya yaxın, həm istirahət, həm də daimi yaşayış üçün ideal olan möhtəşəm bir ev sizi gözləyir. Tam 4 sot torpaq sahəsinin içində hasarlı, darvazalı, səliqəli, tam təmirli və yaşayışa tam hazır 2 otaqlı ev satışdadır. Ev Xudatın körpünün altındakı böyük bazarın arxa hissəsində yerləşən yeni massivdə 3-cü şöbəyə gedən yolun üstündə yerləşir. Ərazi son dərəcə əlverişlidir. Asfalt yol mövcuddur və ev birbaşa yolun kənarındadır. Evin sahəsi 35 kvadrat metrdir və ən gözəl tərəfi bütün əşyaları ilə birlikdə verilir. Yeni mətbəx mebeli, kondisioner, qaz sobası, dolab və digər ev avadanlıqları olduğu kimi qalır. Hamam və tualet həyətdə yerləşir. Su təchizatı tam mövcuddur. Qaz, işıq, su, internet, hər şey hazırdır. Bu ev həm yay mövsümündə rahat istirahət üçün, həm də daimi yaşamaq üçün ideal seçimdir. Sənədlər tam qaydasındadır. Torpağın çıxarışı mövcuddur. Belə fürsətlər bazarda çox qalmır. Xüsusilə də bu qədər münasib qiymətə. Tələsin. İlk baxan bəyənir, ilk zəng edən qazanır. Ətraflı məlumat və baxış üçün bizimlə dərhal əlaqə saxlayın. Əmin Əmlak Xudat səhifəsinə abunə olun. Bütün yeni elanlardan xəbərdar olun.